Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi məşhur aktyor Ramiz Hüseynzadə bugün 41 yaşında dünyasını dəyişib. Mərhum aktyorun sağlığında yazdığı status sosial şəbəkə istifadəçilərinin diqqətini çəkib. Belə ki, Ramiz Hüseynzadə ötən ilin fevral ayında Facebook sosial şəbəkəsində aşağıdakı paylaşım edib. Böyük kütlənin sevgisini duyursan, amma bir nəfərin sevgisini hiss etmək istəyirsən, mən öləndən sonra bu sözləri status kimi paylaşın, adımı da qeyd edin.